Bu dünyadır. Yəni yer planetidir. Bizim planetimiz Yer Günəş sistemində 3-cü planetdir. O Günəşlə məsafədə çox ideal yerdə yerləşib. Oradakı yetərincə işıq və istilik var. Həyat üçün isə bunlar çox vacib amillərdir. Unutma ki, bizim planetimiz yaşam üçün vacib olan qazlarla zəngindir və bu qazlar birlikdə atmosferi təşkil edir. Yerin atmosferi həmçinin günəşdən gələn istiliyi istixana effekti adlanan proses vasitəsilə udur və həyat üçün əlverişli temperatur formalaşdırır. Bütün planetlər kimi yer də günəş ətrafında dövr edir və heç vaxt dayanmır. Bu fırlanma müddəti tam 1 ilə əhatədir. Yəni 365 günü. Bəs sən bilirsən ki, yer həmçinin öz oxu ətrafında da fırlanır? Bu fırlanma nəticəsində isə gecə ilə gündüz yaranır. Baxın, mən indi sizə başa salaram. Fırlanma zamanı yerin bir hissəsinə günəş şüaları düşür. Bax, həmin hissədə yaşayan insanlar üçün həmin vaxt gündüz olur digər tərəfdə yaşayanlar üçün isə həmin vaxt gecə olur bu qədər əziz dostlar